Oktyabrın 14-də Azərbaycan Demokratiya və Rifah Partiyasının həbsdə olan sədri Qubad İbadoğlunun hüquqlarını İctimai Müdafiə Komitəsi mətbuat konferansı keçirib. Komitənin sədri Cəmil Həsənli çıxışında Qubad İbadoğlunun həbsinin siyasi sifariş olduğunu deyib. O qeyd edib ki, partiya sədrinin azad edilməsi üçün beynəlxalq reaksiyalar olduqca vacibdir. Akademik dairələr, siyasi dairələr Qubad bəyin müdafiəsi ilə bağlı çağırışlar ediblər. Amerika Kongresinin üzvləri, Senatın üzvləri, Dövlət Departamenti, Britaniya Xarici İşlər Nazirliyi, Britaniya Parlamenti, Avropa Birliği, Avropa Şurası və digər beynəlxalq Birləşmiş Millətlər Təşkilatı və digər beynəlxalq deməli qurumlar Qubad bəyin qanuna zidd olaraq həbs edilməsi, saxta ittihamla həbs edilməsi barədə açıqlamalar veriblər və onun dərhal azad olunması ilə bağlı çağırışlar ediblər. Qubad İbadoğlunun vəkili Bəhruz Bayramov da konferansda çıxış edib. O bildirib ki, Qubad İbadoğlunun işi ilə bağlı bu günə dək 20-yə yaxın məhkəmə iclası keçirilib. Mən bir məsələni qeyd edeyim ki, yəni Azərbaycan Respublikası dövlət olaraq FETÖ təşkilatını terrorçu təşkilat kimi qəbul eləmir. Və bir günləri burada, baxmayaraq ki, Qubad bəyin hər hansı FETÖ təşkilatla heç bir əlaqəsi olmuyor, həmin təşkilatın üzvü olmuyor. Ümumiyyətlə, Azərbaycanda FETÖ təşkilatının üzvü olmaq və yaxud da güya onun ədəbiyyatından istifadə eləmək, oxumaq heç bir cinayət məsuliyyəti yaratmır. Ona görə ki, əgər FETÖ təşkilatı cinayətkar, terrorist bir təşkilat isə onda Milli Məclis qanun qəbul edib. FETÖ təşkilatını cinayətkar, terrorist bir təşkilat elan eləməlidir. Onun üzvlərini isə cinayət və o halda məsuliyyətə cəlb eləyə bilərlər. Belə bir halda yoxdur. Mətbuat konferansında Müdafiə Komitəsinin Qubad İbadoğlunun azad edilməsi istiqamətində atdığı addımlarla bağlı məlumat verilib. Tədbirdə iştirak edən Qalib Toğrul qardaşının səhhəti ilə bağlı narahatlıqlarının qalmaqda olduğunu deyib. Çox təəssüf ki, bugünə qədər Qızıl Xaçın nümayəndələri Qubad müəllimi yerində ziyarət eləməyiblər. Baxmayaraq ki, bir neçə dəfə Bakı İstintaq Təcridxanasında olublar, amma Qubad müəllimlə görüşməyiblər. Çox maraqlıdır ki, bundan bağlı təxminən bir aydan da çox olar ki, Qızıl Xaçdan mənə bildirdilər ki, biz gedirik, görüşə bilmirik. Ona görə də biz penitensiar xidmətə rəsmi müraciət eləmişik ki, gün və saat təyin eləsinlər və həmin gün və saatda biz Qubad müəllimlə görüşək. Ancaq hələ ki, bugünə qədər görüş baş tutmayıb və elə dünən yenə də Qızıl Xaçın Azərbaycan nümayəndələrinin əməkdaşları, nümayəndəliyinin əməkdaşları Bakı İstintaq Təcridxanasında olublar yenə, ancaq yenə də Qubad müəllimlə bu dəfə də görüşməyiblər. Türkan Bəşir, Amerikanın səsi üçün.